Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Qarşıdakı dəqiqələrdə biz bəzi komitə və nazirlərin ləğv olunması ilə bağlı məsələləri müzakirə edəcəyik. Bunun üçün studiyamıza qonaqlar dəvət etmişik. Razı Nurullayev, xoş gəlmisiniz Razı bəy. Yeni Azərbaycan Xalq Səhvəsi Partiyasının sədri və Tural Abbaslı AK Partiyanın sədri. Razı bəy, ilk sizdən başlayaq. Bildiyimiz kimi bir neçə gün bundan əvvəl Nəqliyyat Nazirliyi ümumiyyətlə ləğv olundu və Rabitə və Yüksək Texnologiya Nazirliyi ilə birləşdirildi. Hökumətin bu addımı islahat kimi qəbul etmək olarmı sizcə? Təşəkkür edirəm sualınıza görə. İlk öncə biriniz əliş edim. Yəni Azərbaycan Xarici Əfəsi Partiyası yox, biz belə bir ad qəbul etməmişik. Azərbaycan Xarici Əfəsi Partiyasını təmsil edirəm. Nəqliyyat Nazirliyi artıq bir ildən çox müddət idi ki, ölü bir quruma çevrilmişdi. Sadəcə olaraq indi onun ləğv olunması prezident tərəfindən rəsmiləşdirildi. Təbii ki, Nəqliyyat Nazirliyinin ləğv olunması ilə artıq Azərbaycanda problemlər həll olunacaq və bu cür proseslər davam edəcək kimi bir düşüncədə də deyilik, buna ümid də etmirik. Amma istənilən halda bu cür cərəyanın yaranması öz-özlüyündə çox müsbət haldır, təbii ki. Və artıq bununla bağlı təmsil etdiyim partiyada bir il bundan öncə yazılı şəkildə hakimiyyətə də bununla bağlı təkliflərini təqdim etmişdi, mediada da dərc olunub. Və elə orada da bizim təkliflərimizdən biri idi bu idi ki, Nəqliyyat Nazirliyi ümumiyyətlə ləğv olunsun. Ümumiyyətlə onun səlahiyyətləri də digər qurumlar arasında bölüşdürülə bilər. Bu həyata keçdi, amma istənilən halda Azərbaycanda yarıdan çox dövlət qurumlarının ləğv olunmasına böyük ehtiyac yaranıb. Sadəcə bir misal kimi deyim, Energetika Nazirliyi. Sadəcə gülməlidir, çünki ümumiyyətlə Energetika Nazirliyi mən düşünürəm ki, Natiq Əliyevin də acığına gəlməz. Bu, Natiq Əliyev üçün yaradılmış bir nazirlikdir. Azərbaycanda nazirliklər şəxslərə görə yaradılır, şəxslər gedəndən sonra ləğv olunur. Nəqliyyat Nazirliyi Ziyan Məmmədov üçün sırf olaraq yaradılmasa da bir maraqlı bir qurum kimi yaradılmışdır. Ona bir çox böyük təşkilatlar da birləşdirilmişdir. Əslində, dünyada Nəqliyyat Nazirliyi təcrübəsi çox böyükdür. Amma Ziya Məmmədov ilk və son nəqliyyat naziri oldu. Və ona görə yaradılmasa da, ona görə ləğv olundu, deyə bilərik. Ona görə ləğv olundu, bəli. Ya, Azərbaycanda nazirliklər kimə görəsə yaradılır və bunu çox doğru tapdınız siz. Kimə görəsə də ləğv olunur. Ləğv olunur və Nəqliyyat Nazirliyi də elə Ziya Məmmədova görə ləğv olundu. Və Azərbaycanda İdman və Gənclər Nazirliyi. Ümumiyyətlə, Azərbaycanda Olimpiya Komitəsi var. Və İdman və Gənclər Nazirliyinin olması gülüş doğurur. Ən azından ona görə gülüş doğurur ki, İdman və Gənclər Nazirliyini təmsil edən insanların hamısının saçı saqqalı ağarır. Və bu gülüş doğurur. Onun üçün ümumiyyətlə dünyada belə bir təcrübə olmamasını bilmirəm, amma istənilən halda onun səlahiyyətləri də verilməli idi Olimpiya Komitəsinə. Gənclər Nazirliyi gənclər üçün nə edəcək? Sadəcə olaraq mənə düşünürəm ki, bu cür qurumların hamısının yaradılması zamanında deyək ki, müəyyən bir iş yerləri açılması kimi əlaqələndirilirdi. Kimlər isə hansısa nazirlikdə nazir təyin etmək, müavinlər təyin etmək kimi bir məqsələ ortaya qoyulmuşdu ki, yəni bununla da o narazı təbəqələrin yaxud gözü vəzifədə olan insanların gözü bağlansın. Buna ehtiyac yaranmışdı. Amma bugün isə artıq birbaşa İlham Əliyevin məsuliyyətidir ki, həmin o yaradılan nazirlikləri, komitələri də yaradılan kimdə ləğv etsin. Günün tələbi budur. Çünki büdcədə pul yoxdur. İnsanlar da doğrudan da çox ağır bir şəraitdə yaşayırlar. Belə bir vəziyyətdə sadəcə büdcə pullarının çölə tökülməsi, havaya sovrulması xalq tərəfindən qəbul oluna bilməz və təbii ki, İlham Əliyev də onların ləğvi üçün ciddi addım atmalıdır. O zaman belə bəlkə də maraqlı deyə də bilərik, belə sual yaranır ki, 10 il bundan əvvəl bu nazirlər yararlanda İlham Əliyev, yəni ölkə başçısı kimi xalqın qarşısında məsuliyyət daşımırdı, indi bu məsuliyyət... Yox, məsələni bu şəkildə biz qoymayaq. Əslində, bilirsiniz, Azərbaycanın, deyək ki, bu müstəqillik dövründə yaradılan hakimiyyət demək təcrübəsi çox zəifdir. Ümumiyyətlə, Azərbaycanda hakimiyyət təcrübəsi çox zəifdir. 70 il rusların işğalı altında olub və Moskvadan olan direktivləri, göstərişləri yerinə yetirib. Ondan əvvəl isə Azərbaycanda demək ki, bir Səfəvilər dövləti mərkəzləşdirilmiş bir hakimiyyət olub. Bu da ki, Azərbaycan-İran müştərək bir dövlət olub əslində.
Bundan sonra isə müxtəlif xanlıqlar şəklində Azərbaycanda hakimiyyət mövcud olub. Deyək ki, ciddi dövlətçilik təcrübəsi mümkün olmuyor. Və 92-ci ildə, indi təmsil etdiyim AXCP də hakimiyyətə gələndə, orada təmsil olunan insanlar da elə birbaşa, yəni ki, bugün liderimiz seçdiyimiz rəhmətli Qəbilfəz İlçi bəyin də dövlətçilik təcrübəsi yox idi və müxtəlif səhvlərə yol verildi və hakimiyyət itirildi. Eyni zamanda artıq Yeni Azərbaycan Partiyası da hakimiyyətə gələndən sonra, xüsusən də İlham Əliyev 2003-cü ildə hakimiyyətə gələndən sonra, onun bir çox insanlar bu cür məsləhət gördülər. Özünün demək düşüncəsi oldu ki, bəlkə də bu cür daha çox narazi insanları vəzifəyə təyin etməklə onlardan gələn təhlükənin qarşısını almaq olar və s. Bu kimi düşüncələr oldu. Artıq bu cür düşüncələrə məncə Azərbaycanda yer yoxdur və xalq da bunu qəbul eləmir. İnsanların düşüncəsində də müəyyən dəyişiklik əmələ gəlib. O baxımdan mən düşünürəm ki, artıq tək siz dediyiniz məsələyə bağlamaq, yoxsa da olaraq o günün tələbi idi, bəlkə də zamanın tələbi idi, təcrübəsizlikdən irəli gələn bir məsələ idi. Tura bəy, siz necə düşünürsünüz? Nazirlərin ləğv olunması yerdir dibli və başqa bir nazirliklə birləşdirilməsi. Həm də mən biraz sualı inkişaf elətdirəyim. Rabitə və Yüksək Texnologiya Nazirliyi ilə Nəqliyyat Nazirliyinin hər hansı bir uyğunluğu yoxdur. Yəni, ha fikirləşirsən ki, bunların nə uyğunluğu ola bilər? Bunu məsələn birləşdirmək olar ki, dəmir yolu ilə, ümumiyyətlə, yük daşınması ilə və s. Bunları birləşdirmək olar. Bu nazirliyin yaranma tarixi barədə danışdır Əziz bəy. Yəni, o zamanında dəmir yolu idarəsinin rəisi idi Ziya Məmmədovun özü. Və sonradan bu dəmir yolu, avtoyol servis və yaxud da hava yolları filan birləşdirildi. Və Ziya Məmmədov üçün bir nazirlik düzəldildi. Yəqin onun hansı əlahətdə xidmətlərinin mükafatı idi. İlham Əliyev yeni-yeni gələndə ona sadiq insanlar lazım idi. Yəni, hələ Əli İnsanov filan faktorlarını da nəzərə alandan sonra ola bilsin. Bəlkə də zamanında İlham Əliyevin öz komandasına verdiyi rüşvət idi bu nazirliklər. Kəmaləddin Heydərov Fövqəladə Hallar Nazirliyi yaradıldı. Gənclər İdman Nazirliyi yaradıldı, nə bilim, Energetika Nazirliyi yaradıldı. Yəni, bu müxtəlif nazirliklər bəlkə də komandaya verilən rüşvətlər idi ki, ona sadiq qalsınlar. Çünki Fərhəd Əliyev, Əli İnsanov, Aykut Murad verdiyi və zaman-zaman son dönəmlərə qədər Eldar Mahmudov, Əli Abbasov kimi nümunələr var ki, yəni mərkəzdən qaçma, bəlkə də indi rüşvət kimi bunları yaratmışdı. Amma mən qətiyyən bir nazirliyin ləğv olunması və başqasının birləşdirilməsi və yaxud da yeni bir nazirin yaradılması, istər MT-nin parçalanıb DTX və xarici kəşfiyyata bölünməsini islahat kimi qiymətləndirmirəm. Əgər zamanında bunu islahat hesab eləsəydi, əgər bu addımlar islahatsa zamanında bu nazirliklər yaradanda da islahat kimi qiymətləndirmək olardı. Gənclər İdman Nazirliyi, Turizm Nazirliyini alıb ondan nə bilim, mədəniyyətə çalınma. Yəni, bunlar qətiyyən bu sadəcə olaraq hakimiyyət daxili klan savaşı, hakimiyyət daxili qruplaşmaların savaşının təcəssümüdür və Ziya Məmmədovun qələminin sındığı da artıq bir ildən artıq bir müddətdir ki, heç kimə sir deyil. Zamanında bu nazirliyə birləşdirilən qurumların bundan ayrılması, yəni adı Nəqliyyat Naziriyidir, amma avtoyol servis, nəqliyyat yollar bundan alınır və yaxud hava yolları, dəmir yolla bu nəyin nəqliyyatından söhbət gedə bilir. Yəni mən bunu qətiyyən islahat filan hesab eləmirəm, islahat ola da bilməz. İslahat yenə qeyd edirəm, bütün nazirlər kabineti buraxılsa, yeni baş nazir təyin olunsa, yeni nazirlər kabinetində müxalifətdən bu və ya digər vəzifələrdə insanlar təmsil olunsa, düşüncə tərzi dəyişsə, yanaşma tərzi dəyişsə, bunu islahat kimi qiymətləndirmək olar. Yoxsa bugünkü sistemdə hətta məni və yaxud da müxalifətdən digər birini aparıb o posta qoysan, yəni o sistem onu işləməyə imkan verməyəcək. Odur ki, bu islahat deyil. Bu sadəcə olaraq kosmetik dəyişikliklər və hakimiyyət daxili güc balansının bu və digər formada tənzimlənməsi üçün atılan addımdır. Vəssalam. Təşəkkür edirəm. Qazi bəy, necə düşünürsünüz? Bu dəyişikliklər və yeni strukturların strukturik dəyişikliklərdə hesab olunur da bunlar. Azərbaycan dövləti üçün nə kimi faydalı ola bilər və ümumiyyətlə bundan sonrakı mərhələdə hər hansı bir dəyişiklik yarada biləcək amildirmi bu? Yox, əgər insanlarımız nazirliklərin, komitələrin ləğv olunması və ya birləşdirilməsi ilə bağlı Azərbaycanda bir islahat dalğası gözləyirlərsə, həyatlarının yaxşılaşmasını gözləyirlərsə, yanlış fikrə düşməsinlər. Nazirliklərin, komitələrin ləğvi və yaxud birləşdirilməsi insanların həyatında, sosial həyatında, siyasi həyatında heç bir dəyişikliyə səbəb ola bilməz. Ola bilsin ki, hakimiyyət üçün, deyək ki, bu və digər şəkildə qərarların qəbul olunmasını tezləşdirə bilər. Büdcə vəsaitlərinin
azalmasına gətirib çıxara bilər. Demək, dövlət komandası, hakimiyyətin komandası müəyyən mənada biraz mobilləşə bilər, yəni nazirliklərin sayının azalması ilə bağlı. Və belə demək olar ki, hətta belə demək olar ki, Azərbaycan xalqının başına ağa çıxanlarının sayının azalması Azərbaycan xalqı üçün bəlkə də ən müsbət hal ilə bu ola bilər. Amma ümumilikdə isə təbii ki, Azərbaycanda siyasi sistemin özündə kifayət qədər qüsurlar var, idarə etmədə kifayət qədər qüsurlar var və onun üçün də o problemlər aradan qaldırılmayana kimi lap nazirliklərin sayı azaldılıb bir nəfər olsun, iki bir struktura çevrilsin, yenə də Azərbaycandakı hal-hazırdakı həyatımızda dəyişiklik hiss edə bilmərik. Onda belə bir sual da sizə ünvanlamaq istəyirəm. Siz özünüz də qeyd elədiniz ki, həm rəhmətli Əbülfəzl Elçi bəyin müəyyən hökumət idarə etmə təcrübəsinin olmamağından, həm də İlham Əliyevin müəyyən təcrübəsizliyindən bəzi addımlar atıldı və ondan sonra mənfi nəticələrini göstərdilər. Amma biz bu günləri bunu təkrarın görürük ki, yəni həmən Nəqliyyat Naziri ilə Texnologiya, Rabitə və Texnologiya Nazirliyini birləşdirib başına o qədər də keçmiş, belə deyə də, təcrübəsi, iş təcrübəsi olmayan bir adam gətirildi. Mən tamamilə sizlə bu məsələdə razı deyirəm. Əksinə, şükür Allaha ki, yenə Ramin Quluzadəni qoydular. Yenə ki, olmasa bu adam, demək ki, bəlkə də mən deyə bilmərəm, o rüşvət alır, almır və yaxud əvvəlindən alıb almayıb. Ən azından ona şükür edək ki, onun rüşvət alma təcrübəsi daha azdır. Yəni, biz niyə belə düşünürük ki, daha çox təcrübəsi onda olmaq, daha çox hökumətdə işləyən, daha çox hökumətdə işləyənlər nə qədər çox təcrübəsi olub ki, Azərbaycan rüşvət alır, nə gün, bu... nə gün ağlayıb ki? Məsələ onda deyil. Yox, siz nazir olan şəxs məntiqlə belə çıxır ki, daha çox hökumətdə işləyən daha çox rüşvət almağı öyrənir. Təbii ki, daha çox o deyək ki, o bicilikləri öyrənib, strukturlarda oynamağı öyrənib, büdcə pullarını silməyi öyrənib. Amma yeni, həm də ki, yeni gənc insan daha çox karyerasını düşünməyə məcburdur ki, indidən həyatını ləkələməsin. Ömrü və qarşısında 30-40 ili var ki, demək hakimiyyətdə qala bilər, xidmət göstərə bilər, başqa iddialara düşə bilər. Təhsil Nazirliyinin timsalında biz bunun başqası əksini gördük. Yox, bu indi təbii ki, mən də Təhsil Nazirliyində olan seçimlə razı deyiləm və düşünürəm ki, Təhsil Nazirliyi heç də bizim gözləntimizi doğrultmadı. Əksinə, mənə belə gəlir ki, bəzən Müsir Mərdanovu insanlar arzulayır. Çünki mən düşünürdüm ki, təhsil naziri daha çox ötkən, biraz bu sözünü keçərli olmalıdır və mənim sadə əlimdə təhsil nazirliyi ilə bağlı rayonlarda, çünki mənim bir çox dostlarım işləyirlər məktəblərdə və mən orada baş verən hadisələrə heç cür ağlım almır ki, necə ola bilər ki, nazirin bundan xəbərsiz olsun. Məktəblər qızdırılmır, deyək ki, məktəbə ayrılan benzinə, səliyarkadan tutmuş, məktəbə ayrılan odun hissələrinin hamısını satıb yeyirlər. Elə məktəblər var ki, ümumiyyətlə məktəblər onlar, pul yığımı və s. Yerə də hər şey yerli yerində qalıb. Müəyyən təbii ki, müsbət addımlar atdı və təbii ki, desə addımlar atmalı idi. Amma bəlkə də uzaq bir perspektivdə indiki təhsil nazirinin atdığı addımların nəsə nəticəsi ola bilsin. Amma hal-hazırdakı atdığı addımlar və gördüyü işlərlə o qədər də deyək ki, insanların diqqətini çəkə bilmir. Təşəkkür edirəm. Tura bəy, əmək kitabçası saya ağ olan bir şəxsin iki nazirliyi birləşdirib ona təqdim etməsi nə dərəcədə Azərbaycan cəmiyyət üçün faydalı ola bilər? Burada bilirsiniz, mən o düşüncədəm ki, yanaşma tərzi fərqli olur. Mən özür istəyirəm, fikrini biraz da tamamlayayım sualı. Artıq 2016-cı ilin yanvar ayından Ramil Quluzadədir, səhv eləmirəmsə, bu Rabitə və Texnologiya Nazirliyinin başındaydı. Amma heç adam bilmirdi hələ çox adam. Bilirsiniz, bu düzdür, dövlətçilik ənənəsi və yaxud da idarəçilik təcrübəsi önəmli bir məsələdir. Bu zaman-zaman özünü göstərə bilir bu bunun çatışmazlığı və yaxud da bunun bolluğu. Amma məsələn 18-ci ildə bizdə qurulan dövlətə baxsaq, həmin dönəmdə də heç birinin belə böyük bir təcrübəsi yox idi. Amma onların içində bir Azərbaycan sevgisi, bir xalq sevgisi var idi deyə nələrsə eləyə bilirdilər və nələrəsə nail ola bilirdilər. İstər 92-93-cü illərdəki hökumətin ən azı təşəbbüslərini qiymətləndirəndə, düzdür, indi həmin dönəmdə düzdür, təcrübə az idi, indiki qədər informasiya, bilgi filan yox idi deyə bir çox qüsurlar var idi. Amma istək var idi deyə nələrəsə nail olmaq olurdu. Amma məsələn, Qoruq rəisinin gəlib nə qədər təhsil naziri olmağı biraz məntiqsizdir. Ən azı təhsil nazirliyin başına həyatında bir dəfə bir sinifə dərs keçmiş, sinifə girmiş, bir üstü tabaşirə bulaşmış, yazı taxtasında nəsə yazmış bir insan gəlməli idi. Məsələn, Mikail
Cabbarovu biz daha çox şovdan tanıyırdıq, intellektual, dırnaqarası intellektual oyunlardan, yəni Rus meyilli bir oyunların iştirakçısı kimi tanıyırdıq. İndiki naziri ümumiyyətlə tanımırıq və indi qeyd olunan Əli Abbasovdan sonra gəldiyi müddətdə ümumiyyətlə mənfiyə və müsbət adın hallanmaması əslində onun üçün bir mənfi haldır. Çünki sən əgər adın hallanmırsa, deməli iş görmürsən, müsbət və ya mənfi hallanırsa, deməli nəsə cəhd edirsən. Odur ki, bu bilirsiniz, ümumiyyətlə bir yanaşma var. Yəni, Yeni Azərbaycan partiyası hakimiyyətində istənilən təfəkkürlü insan, istənilən qabiliyyətli, bacarıqlı insan idarə etməyən bacara bilməz. Yəni, şərtlər var. Bir, hakimiyyətin ki, meyyarı pul qazanmaq, pul oğurlamaq, büdcəni talamaq, xalqı talamaqdırsa, orada sən dünyanın ən inkişaf eləmiş universitetlərində təhsil alsan belə, hətta başqa-başqa dövlətlərdə təcrübən olsa belə, yəni idarəçilik təcrübən olsa belə, gələcəksən yenə o rejimin, yenə tutam Ramiz Mehdiyevlərin direktivləri əsasında işləyəcəksən və yaxud da digər klanların direktivləri əsasında işləyəcəksən. Odur ki, mənim üçün burada şəxslərin, adların, soyadların önəmi yoxdur. Güya ki, Sabah İlham Əliyev telefonu qaldırıb desə ki, Ramin və yaxud da Mikail filan şey belə elə, belə elə, o eləməyəcək, eləyəcəklər. Odur ki, bu kosmetik və baş qatmaq bəlkə də biraz gündəm dəyişmək üçün olunan bir hadisə idi. Ay, onu götürdüm, bunu qoydum, bunu götürdüm. Ondansa, belə deyək də, valyutaya nəzarət eləsin. Bir Milli Bankın başına, maliyyə idarəsində bir təcrübəli lap xaricdən dəvət eləsinlər. Yəni, bu dəqiqət, məsələn, adi bir şey, dolların oynamağı, düşməsi, qalxması nə qədər orta biznes sahəsinə və yaxud aşağı kiçik biznesmenlərə ziyan vurur, məhv edir insanları. Amma bunlar hələ Nəqliyyat Nazirliyinin hayındadırlar və yaxud da nə, digər adiyyatsız söhbətlərlə. Odur ki, məncə İlham Əliyev hakimiyyəti nəsə eləmək istəmir. Sadəcə güya iş görülmüş kimi görüntü yaradıb, vaxt uzatmaq istəyirlər. Düzdür, bu da indiki məqamda dövləti də, bizi də, ümumiyyətlə prosesləri də uçurma aparır. Yəni, nə qədər gec ayılsalar ki, bu prosesdə real iş görmək lazımdır, o qədər çətin olacaq düşünürəm. Təşəkkür edirəm. Razı bəy, bir məsələ də var ki, biz bilirik ki, Nəqliyyat Nazirliyi həm də ki, daha çox yeyinti olan bir idarə idi, bir struktur idi, sahə idi. Və mən bir fakt deyim ki, tərtəsa 3-4 il bundan əvvəl artıq yekunlaşdırdılar ki, bütün başı mərkəzdə, şəhərdə nəqliyyatın intellektual idarə etmə və dayanacaqlara hətta lövhələr, elektron lövhələr vururdu və bunun üçün dövlətin kifayət qədər yəni pul xərcləndi, vəsait xərcləndi. Sizcə necə olmalıdır? Belə bir yeyinti olan və daha doğrusu belə bir faktlarla qarşı-qarşıya qalan sahənin, yəni bir strukturun ləğv olunması ilə hər şey bitib tükənəcəkmi, yoxsa bunun rəhbərliyi bir müəyyən formada cavab verməlidir? Bu məsələdə təbii ki, siz çox haqlısınız. Amma reallığı da nəzərə almaq lazımdır. Əgər Ziyan Məmmədov həbs olunmalıdırsa, etdiyi yeyintilərə görə, vurduğu ziyana görə, Azərbaycan hakimiyyətində təmsil olan insanların 99%-i Ziya Məmmədovun timsalında həbsə girməlidir. Yəni, bir nəfəri həbs etməklə iş düzəlirmi? Yəni, bunu Ziya Məmmədov öz başına edibmi? Ziya Məmmədov demək, ancaq və ancaq deyək ki, Azərbaycan xalqına ziyan vurmaq, büdcəni talamaq, iqtidarı gözdən salmaq, Azərbaycan xalqını gözdən salmaq missiyasımı güdürdü. Əslində, Ziya Məmmədov bu hakimiyyətə xidmət edib, onun direktivlərini yerinə yetirib və bugün Ziya Məmmədovun həbs olunması eyni zamanda hakimiyyətin özü-özünü ifşa etməsi olardı. Onun üçün Ziya Məmmədovdan heç bir sorğu olmayacaq və bizim bilmədiyimiz məqamlar var. Təbii ki, Yeni Azərbaycan Partiyası ilk yarandığı gündən heç bir zaman heç bir məsələdə güzəştə getməyib. Bilmədiyimiz məqamların bir ikisini mən bildiklərimi deyim. Ziya Məmmədov demək, büdcə pulları ilə bəlkə də öz topladığı pullar, yaratdığı obyektlər, tikdiyi otellər və yaxud avtovağzal kompleksləri, xaricdə olan bir çox deyək ki, özünün əmlakları əlindən alınıb. Və bu nümunə tək Ziya Məmmədov üçün deyil, ondan əvvəl də Ziya Məmmədov kimi vəzifəsini itirən hakimiyyətin gözündən düşən nazirlər də, komitə sədrləri də eyni həyatı yaşamalı olublar. Onlara müəyyən bir çərçivədə olan qədər saxlanılır, qalanları isə əllərindən alınır.
Bu da onlara bir cəza mexanizmi kimi nəzərdə tutulub. Yəni, hakimiyyətin onlara verdiyi cəza bundan ibarətdir. Yox, əgər hakimiyyətin əsaslarını sarsıtmaq, xəyanət, deyək ki, prezident və ailəsinə qarşı həqarət etmiş şəxslər isə təbii ki, vəzifəsindən alınır və onlar haqqında cinayət işi qaldırılır. Biz bunu MTN-in timsalında gördük, hələ nə baş verəcək deyə bilmərik, amma digər hallarda əsasən hakimiyyət, deyək ki, iqtisadi sahədə olan cinayətləri bağışlamağa məhkumdur. Çünki həmin o yaratdığı sistemdən irəli gələn məsələlərdən budur. Ziyan Məmmədov, yəni iqtisadi daha çox ziyan vurubdu, elə hesab edirsiniz? Təbii ki, mən deyə bilmərəm Ziyan Məmmədovun fəaliyyətini araşdırmamışam, amma mən bilirəm ki, yəni Nəqliyyat Nazirliyi insanların ən çox narazı qaldığı nazirliklərdən biri idi. Və ümumiyyətlə deyə bilmərəm ki, hər hansı bir nazirlik var ki, insanlar ondan razı qalsınlar. Hı-hı. Belə bir nazirlik varmı? Azərbaycanda siyasi sistem problemi var, idarəçilik problemi var. O idarəçilik və siyasi sistem problemi aradan qalmayınca Ziyan Məmmədov olmasın, başqası olsaydı, yenə də eyni məsələ baş verəcəkdir. Ola bilsin ki, müəyyən dəyişikliklər ola bilərdi, daha yaxşı idarəçilik də ola bilərdi, amma insanlar var, bəzisi acgözlü, bəzisi daha çox gözü doymur, daha çox qazanmaq istəyir, qara gününü düşünür, özü ilə oğlunu düşünmür, nəvəsini və nəticəsini düşürüb onların da həyatını təmin etmək istəyir və bunun da günahı nədir? Bizdə insanlar niyə bir torpaq alan kimi onu çəpər çəkir? Hasarlayır ki, bu mənimdir. Çünki sabahlar getsə o mənim ola bilməz. Və bu gündə Azərbaycanda hakimiyyəti vəzifəyə qoyma və vəzifədən alma o qədər ani və əsaslandırılmamış şəkildə baş verir ki, insanlar vəzifədə olan zaman ancaq qara günlərini düşünməyə məhkum olurlar və eyni zamanda vəzifəyə gedən zamanda kifayət qədər demək vəsait verib, rüşvət şəklində, korrupsiya şəklində, nə şəklindəsə həmin sonra da 3-4 il işləyəndən sonra da həmin pullarını geri qaytarıb, qohum əqrabalarından aldığı o pulları onlara qaytarmaq istəyirlər boş şəkildə olan pulları. Təşəkkür edirəm. Tura bəy, vaxtımız artıq sona çatır. Bu suala siz də xahiş edirəm, öz fikirlərinizi bildirin və yekun olaraq həm. Mən burada bir nüansı diqqət çəkim. Dünən biz biraz partiya liderlərlə məsələ müzakirə edəndə burada bir biz izitirmə təşəbbüsü də var. Fikir verin, bu tikintiyə, yol tikintisinə, körpü tikintilərinə son illərdə infrastruktura büdcədən ən çox pul ayrılan nazirlik Nəqliyyat Nazirliyidir. Yəni, milyardlarla pul ayrılıb və bunun yeyintiləri, yeyinti sənədləri, bunun izlənilməsi hamısı o nazirliyin arxivində, bazalarında bu və ya digər formada saxlanılırdı. Yəni, sabah hər hamısı bir araşdırma olsaydı, həmin nazirliyin bazasındakı, arxivlərindəki sənədlər əsasında bunu ifşa eləmək mümkün idi. Amma bugün nə edəcəklər? Bugün bu nazirlikləri birləşdirəcəklər və məlum olacaq ki, köhnə nazirliyin lazımsız sənədləri, arxivləri məhv olunub və iz itirilib. Yəni, dolayısıyla ilə burada Ziya Məmmədovdan başqa bir özlərinin də təhlükəsizliyini təmin eləmək bir cəhdi var. Odur ki, bu məsələdə islahat kimi yox, bəlkə də cinayətin üstünü örtmək kimi qiymətləndirmək olar. Yəni, mən məsələn buradan səslənirəm ki, əgər sabah, yəni bunu qoy xalqımız da bilsin, sabah bir araşdırma başlanılacaq və bəhanə olunacaqsa ki, o nazirliyin arxivləri və sənədləri köçürülmədə və yaxud da tutan birləşdirilmədə itibsə, bu deməkdir ki, bunu düşünülmüş şəkildə başda duran birinci şəxsdən həmin prosesin içində olan insanlar təşkil edir. Yəni, bu nüansa da önəm vermək lazımdır. Və yenə qeyd edirəm, bu nazirliklərin islahatı və yaxud da nazirliklərin biri ola bilsin, yenə şov davam elədi. Yəni, bu başqa bir naziri dəyişdi, onun yerinə başqa nazir qoydu filan. Yəni, biz baxsaq görərik ki, Heydər Əliyev zamanından indiyə 2-3 nazir qalıb. Qalan hamısı dəyişdirilib, amma mahiyyət dəyişdirilməyib. Yəni, İlham Əliyev artıq siyasi iradə göstərib islahat qərarı verməlidir. Verməyəcəksə bu dəyişikliklərlə bir müddət xalqın başını qatmaq olar, bir müddət tutalım zəiflədilmiş, bugünə salınmış müxalifəti sakitləşdirmək olar. Amma bu yığılan bir enerjidir, xalqın içində yığılır və bunun sabah partlayış versə bu enerji, onun qarşısında nə müxalifət qala biləcək, nə İlham Əliyev qala biləcək. Odur ki, nəzərə alsalar daha yaxşı olar. Təşəkkür edirəm hər üçü qonağımıza. Çox sağ olun, gəldiniz və bizlə bu məsələni müzakirə etdi. Dəyərli izləyicilər, bizim burada vaxtımız sona çatdı. Biz Nəqliyyat Nazirliyinin ləğv olunması və Rabitə və Texnologiya Nazirliyi ilə birləşdirilməsi məsələsi müzakirə etdi. Burada isə vaxtımız sona çatdı. Çox sağ olun.